Salam uşaqlar, bugün mən sizə Latın dilinin 4-cü dərsin izahına başlayacağım. 4-cü dərsimizdə biz feillər haqqında danışacağıq. Feillərin kateqoriyaları, feillərin zaman, şəxs, kəmiyyət və növləri üzrə kateqoriyaları, feillərin məsdər forması haqqında sizinlə danışacağıq, feillərin lüğət formasından, feillərin 4 növ təsriflənmə formasından sizinlə söhbət açacağıq. Bundan başqa feilin məlum növdə şəxslər üzrə dəyişməsi, yəni təsriflənməsindən bəhs edəcəyik. Və həmişə dərsimizin sonunda olduğu kimi aforizmlər və ev tapşırıqlar olacaq. Deməli, dediyimiz kimi uşaqlar, feilin bir neçə latın dilində feilin bir neçə kateqoriyası var. Ümumiyyətlə, latın dilində feil sözü verbum deməkdir. Və latın dilindəki feillərin kateqoriyaları onların kəmiyyətinə, onların şəklinə görə, feillərin növünə görə, feillərin təsriflənməsinə görə dəyişir və indi ətraflı olaraq mən sizə göstərəcəm bunları. Beləliklə, uşaqlar, verbum. Bir neçə kateqoriyası var. Deməli, tempus, zaman üzrə. Burada yəni biz sizinlə indiki zaman, keçmiş, gələcək zaman formalarına aid misallar gətirəcəyik. Onların latın dilində mənalarını sizə izah edəcəm, düzəlmə yollarını göstərəcəm sizə. Bundan başqa növbəti kateqoriya modus deyirik, yəni xəbər, şərti, əmir cümlələri biz dediyimiz kimi. Burada da latın dilində də modus şəkilləri var. Sonra üçüncü genus deyilən, yəni aktivum, passivum, məlum növ, məçhul növ kateqoriyası var. Bundan başqa kəmiyyət kateqoriyası var, numerus, biz sizinlə keçmişik. Numerus singularis, numerus pluralis və feillərin də təkdə və cəmdə təsriflənmə formaları var, yəni kəmiyyətə görə dəyişir. Bundan başqa şəxs, yəni sən, mən, o, bizim Azərbaycan dilində də, ingilis dilində də I, you, are, she, it kimi latın dilində də şəxslər üzrə feillər dəyişir. Və beləliklə, şəxslər üzrə dəyişərkən feillər təsriflənirlər. Təsriflənmə kateqoriyası da conjugatio deyilir. Uşaqlar, feilin birinci kateqoriyası tempus, yəni zaman kateqoriyasıdır. Zaman kateqoriyasına aşağıdakı zaman formaları daxildir. Birinci presens forması, yəni indiki zaman. İkinci imperfectum, yəni keçmiş zaman forması. Ümumiyyətlə, bunlar imperfectus, infect zaman qruplarına aiddir. Növbəti futurum 1-dir, yəni gələcəyi bildirən, gələcəyi göstərən zaman formasıdır. Bundan başqa 4-cü perfectum, perfect zamanlar qrupuna aiddir. Yəni, perfectus bitmiş, tamamlanmış zaman formasını bildirir. Perfectumdan başqa plusquamperfectum, daha keçmiş zaman, artıq hərəkət keçmiş zamanda bitmiş, baş vermiş, tamamlanmış kimi mənasında çıxış edir. Bir də futurum 2, bu da gələcəyi bildirən zaman formasıdır. Uşaqlar, növbəti ikinci kateqoriya, feillərin latın dilində ikinci kateqoriyası onun şəkili formasıdır. Yəni, indikativus forması var, xəbər şəkili, xəbər forması, nəqli forması. İkinci forması konjunktivus, yəni şərti və üçüncü forması imperativus, əmr formasıdır. Azərbaycan dilində də, ingilis dilində də bu formalar var. Növbəti kateqoriya, feillərin növbəti kateqoriyası uşaqlar genusdur. Yəni, hər bir dildə olduğu kimi, latın dilində də feilin məlum növü aktivum və məçhul növü passivum formaları var. Aktivum, yəni hərəkətin daşıyıcısı bəllidir. Hərəkət birbaşa daşıyıcının köməyi ilə və xəbərlə və mübtəda ilə ifadə olunub. Passivum isə hərəkətin daşıyıcısı bəlli olmasa da hərəkət kiminsə tərəfindən icra olunmasını göstərir. Hər bir dildə olduğu kimi latın dilində də iki növ
var. Aktivum, pasivum. Aktivum məlum növ, pasivum məçhul. Növbəti dördüncü kateqoriya kəmiyyət kateqoriyasıdır. Feilin kəmiyyət kateqoriyası. Dediyimiz kimi təkdə və cəmdə, yəni mən, sən, o, numerus singularis. Singularis, yəni tək, təkdə olan kəmiyyəti bildirir. Numerus pluralis, biz, siz, onlar kimi formaları, feillərin formalarını cəmdə bildirir. Deməli, numerus singularis, tək forması, numerus pluralis, cəm forması. Bu, kəmiyyət kateqoriyasına aiddir. Feilin kəmiyyət kateqoriyasına. Və sonda 5-ci, 6-cı kateqoriyalar haqqında şəxslər, persona və bir də konyugasiya, təsriflənmə haqqında təsriflənmə kateqoriyalarını istərdim diqqətinizə çatdırım. Şəxslər üzrə dəyişərkən əlbəttə ki, feillər təsriflənir. Təsriflənməyə də konyugasiya deyilir. İndi isə uşaqlar, 4-cü dərsin 2-ci paraqrafına diqqətinizi çəkmək istərdim. Məsdər forma, yəni infinitivus, lüğəti formadır. Yəni, hər hansı bir latın dilinə aid olan lüğəti açarkən, siz orada feili məsdər formada görəcəksiniz. Məsdər formanın öz şəkilçisi var və şəkilçi kənara qoyulmaqla feilin kökünə şəxs əvəzliklərinin şəkilçisini artırmaqla biz feili təsrifləndirə bilərik. Lakin latın dilində 4 növ hallanma növü var. Feillərin 4 növ hallanma növü var. Ona görə mən bunu sizə yazılı formada daha da aydın və bəsit dildə izah etmək istərdim. Deməli, məsdər infinitivus, latın dilində infinitivus deyilir. Feilin, məqsədimiz indi feilin kökünü təyin etməkdir və mən sizə burada R şəkilçisini göstərəcəm. Məsdərin göstəricisi R şəkilçisidir. Misal üçün, burada bir neçə misal var. Əgər fikir versəz, la, bo, ra, rə. R sonda gəlir, bu məsdər formanın göstəricisidir. Misal üçün, biz Azərbaycan dilində deyirik ki, getmək, gəlmək, işləmək, almaq, magmək və s. şəkilçilərdir. Latın dilində isə məsdər formanın göstəricisi R şəkilçisidir. Deməli, əvvəldə gələn, R-yə qədər gələn feilin kökü sayılır. Və feilin kökünün sonundakı sayta görə biz feilin hansı təsriflənmə növünə və ya hansı təsrif qrupuna aid olduğunu müəyyən edə bilərik. Beləliklə, uşaqlar, feilin 4 təsrif qrupuna diqqət yetirək. Əgər R məsdər formanın şəkilçisini atsaq, kənara qoysaq, feilin kökünə diqqət yetirsək, əgər feilin kökü uzun A ilə bitərsə, o zaman demək, bu feil birinci qrup təsriflənməyə aiddir. Burada misal sizə göstərirəm. Deməli, birinci qrup A, feilin kökü A ilə bitərsə, laborare, işləmək, labora, burada kökdür. Növbəti təsrif qrupu, ikinci təsrif qrupudur. Bu təsrif qrupuna feilin kökündə, sonda, əgər uzun E varsa, misal üçün, videre, R-ni kənara qoysaq, R məsdər şəkilçisidir, feilin kökü vide ilə bitir. Deməli, ikinci qrup təsrifə, feilin ikinci qrup təsrifinə aiddir. Videre görmək, baxmaq mənasındadır. Üçüncü qrupa kökü qısa E ilə bitən feillər aiddirlər. Misal üçün, yenə misal göstərim sizə. Scribere, burada R şəkilçisini yenə kənara qoysaq, scribe, daha doğrusu İ-yə vurğu düşür, E qısa tələffüz olunur, scribere. Kök scribedir, yazmaq mənasında. Və dördüncü qrup təsriflənmə,
Eğer fiilin kökü i uzun i ile biterse, demeli o fiil dördüncü grup təsriflemeye aittir. Audire, R'ni yine kenara koyruq, mester forma göstericisi. Audi, yani dinlemek, kulak asmak mənasında işlenen fiildir. Demek ki, uşaqlar, bir de tekrar edirəm, dört təsrif grubu var. Mester formanın göstericisi R şəkilçisidir. Dört təsrif grubu var. Birinci grupa aiddir, sonra uzun a ile biten, fiilin kökü uzun a ile biterse, demek birinci grup təsrifinə aiddir. İkinci grup uzun e ile biterse fiilin kökü, üçüncü grup kısa e ile biterse fiilin kökü ve dördüncü grupa aittir fiilin kökü uzun e ile biten fiiller. İndi de uşaqlar, gelin mester formadan, mester formanın lügatte yazılışından size bahsedeyim. Çünkü başka dillerden farklı olarak bazen izahlı Latin diline ait lügatte mester formanın R şəkilçisiyle gösterilir. Lakin çox vaxt feilin mester formasının əvəzinə feilin birinci şəxs təkində olan forma göstərilir. Əgər qaydaya uyğun təsriflənən feildirsə, yəni heç bir istisna yoxdursa və yanında mütləq rəqəmlə 1, 2, 3, 4 təsrif qrupları göstərir. Misal üçün siz lüğəti açarkən görə bilərsiniz ki, yazılıb ki, habito və virgül 1. Yəni, göstərir ki, bir rəqəmi feilin birinci təsrif qrupuna aid olduğunu göstərir, yaşamaq mənasında. Və yaxud da digər bir feili görə bilərsiniz, venio, virgül 4, gəlmək mənası verir. Bu 4 onu göstərir ki, dördüncü təsrif qrupuna uyğun təsriflənəcək. Yox, əgər feil latın dilində ümumiyyətlə qaydasızdır, yəni formalar dəyişirsə, o zaman 3 formanın 3-ü də göstərilir. Misal üçün, lüğəti açarkən siz görəcəksiniz ki, virgüllə bir-birindən ayrılan bir feilin 3 forması verilir. Misal üçün, mito, misi, misum, virgül 3 göndərmək mənasındadır. Lakin 3 formanın 3-ü də verilir, çünki qaydaya uyğun təsriflənir. Uşaqlar, indi isə sizin diqqətinizi 4-cü dərsin 4-cü paragrafına yönəltmək istərdim. Burada mən sizə məlum növdə feillərin təsriflənməsi haqqında danışmaq istərdim. Məlum növdə feillərin 4 təsvir qrupu üzrə təsriflənməsi feillər təsriflənərkən eyni şəkilçini qəbul edirlər. Bunlar aşağıdakılardır. Deməli, uşaqlar, persona göstərilir, yəni şəxslər üzrə birinci şəxs, ikinci şəxs və üçüncü şəxs. Və numerus singularis, numerus pluralis. Yəni, təkdə və cəmdə feillər təsriflənərkən feillərin kökünə əlavə olunan şəkilçiləri indi mən sizə izah edəcəm. Misal üçün, ingilis dilində, sizə ingilis dili daha uyğundur, yəni müqayisə üçün. İngilis dilində siz deyirsiniz ki, I read, düzdür mü? Lakin latın dilində siz şəxs əvəzliklərinə düşürəcəksiniz və sadəcə şəkilçi ilə feilin kökünə, feil təsriflənərkən şəkilçi əlavə etməklə feili tələffüz edəcəksiniz. Bu zaman şəxs əvəzlikləri düşür. Misal üçün, deyəcəksiniz ki, Orno, bu aydın olunur, orno sözü ilə orno deməklə, aydın olur ki, siz ornara feilini birinci şəxsin təkində işlətmirsiniz. Demək, bu qısa bir misal idi. Deməli, birinci şəxsin şəkilçisi o və yaxud da om qəbul edə bilər. İkinci şəxsin təkində S qəbul edir, üçüncü şəxsin təkində T qəbul edir. Cəmdə isə birinci şəxsin cəmində MUS, ikinci şəxs cəmdə TIS və NT, üçüncü şəxsin cəmində təsriflənərkən feil şəkilçi NT-ni qəbul edir. Bunu misal olaraq sizə göstərəcəm. Deyək, uşaqlar, cədvəl şəklində göstərdiyim şəkilçilər məlum növdə indiki zamanda feillərin təsriflənməsi üçün
müəyyən şəkilçiləri feylin kökünə əlavə etməklə düzəltmək olur. Lakin, məlum növdə bir neçə təsrif qrupu var ki, orada istisnalar var. Mən indi o istisnaları sizə izah edəcəm. Şova, dediyimiz kimi, feylin kökünə şəkilçi əlavə eləməklə məlum növü biz yarada bilərik. Lakin birinci qrup dediyimiz kimi fiilin kökü uzun a ilə bitən birinci qrupa aid olan fiillər məlum növ indiki zamanda təsriflənərkən birinci şəxsin təkində a kökündə a olan uzun a olan saiti itirir. Mən sizə göstərirəm burada. Əslində orna olmalıdır, amma orno kimi tələffüz olunur. Orno. Mən bəzəyirəm. Ornas. Sonra yenə A əlavə olunur. Sən bəzəyirsən. Ornat. Görürsünüz, hər dəfə şəxs əvəzliklərinin şəkilçisini təsrifləndirərkən əlavə edirik. Orno, ornas, ornat. Orna, mən bəzəyirəm. Ornas, sən bəzəyirsən. Ornat, o bəzəyir. Bu təkdə idi. İndi cəmə nəzər yetirək. Yenə A şəkilçisi saxlanılır. Cəmdə birinci şəxsin cəmində ornamus, biz bəzəyirik. Ornatis, siz bəzəyirsiniz. Ornant, onlar bəzəyirlər. Uşaqlar, növbəti müstəsna hal üçüncü qrup təsriflənməyə aiddir. Feillərin üçüncü qrup təsriflənməsinə. Bildiyiniz kimi, feillərin kökü əgər qısa e ilə bitərsə, o üçüncü qrup təsriflənmə qrupuna aid olan feillərdən bəhs olunur demək burada. Burada belə bir istisna var ki, ikinci şəxsin təkindən başlayaraq feilin kökünə, ikinci qrup, təsrif qrupuna aid olan feillərin kökünə i şəkilçisi artırılır. Və sonra şəxs əvəzliklərinin şəkilçisi artırılır. Misal üçün, inanmaq feili var. Baxın, mən inanıram, kredo. Heç bir şəkilçi i əlavə olunmayıb. Lakin ikinci şəxsin təkindən sən inanırsan, kredis, fikir verin, i, sonra isə şəxs əvəzliyinin şəkilçisi əlavə olunur. Üçüncü şəxsin təkində kredit, yəni i sonra t əlavə olunur. Kredimus, cəmdə birinci şəxsdə, kreditis, ikinci şəxsin cəmində və üçüncü şəxsin cəmində uşaqlar i əvəzinə u saiti əlavə olunur. Yəni, kredunt. Və sonda, həmişə olduğu kimi uşaqlar, 5-ci paraqrafda aforizmləri mən sizə izah etmək istəyirəm. Tələffüsünü sizin diqqətinizə çatdırmaq istəyirəm. Ignorantia non est argumentum. Bilməmək sübut deyil. Elefantum ex musca facis. Milçəkdən fil düzəltmə. Otium post negotium. İşdən sonra istirahət. Inter arma tacent muse, silahlar arasında musiqi susur. Per aspera ad astra, çətinliklərdən ulduzlara qədər. Beləliklə, uşaqlar, 4-cü dərsimizin sonuna gəldik. 4-cü dərsimizdə biz feillər haqqında söhbət açdıq. Əsas feillərin məlum növdə təsriflənməsi haqqında, məsdər formanın, lüğət formanın təyin olunması, 4 təsrif qrupundan bəhs etdik, istisnalardan danışdıq. Və sonda sizə aforizmləri diqqətinizə çatdırdım. Təbii ki, həmişə hər zaman olduğu kimi dərsin sonunda aforizmləri əzbər öyrənməlisiniz və tapşırıqları yerinə yetirməlisiniz. Uşaqlar, 4-cü dərsimizin sonuna gəldik və sonda yenə də xatırlatmaq istəyərdim ki, sizə tapşırıqlar yazılıdır. Ya e-mail vasitəsilə, ya WhatsApp vasitəsilə tapşırıqların yerinə yetirilməsinin yəni sübutu olaraq mən sizdən İnternet vasitəsilə cavablarınızı gözləyəcəm. Diqqətinizə görə çox sağ olun. Gələn görüşlərə dək.